Heydər Əliyev zirvəsinə qalxanlar sırasına Fövqəladə Hallar Nazirliyinin xilasedicilər də adlarını yazdırdı. Maraqlısı isə ondadır ki, bu dəfə zirvəyə qalxan qrup arasında iki zərif cinsin nümayəndəsi də olub. Mərhum Prezident Heydər Əliyevin anadan olmasının 92-ci ildə ölümü ilə bağlı Ekologiya və Təbii Sərvətlər və Fövqəladə Hallar Nazirliyi birgə tədbir həyata keçirib. Nazirlik əməkdaşları Böyük Qafqaz dağlarında Heydər Əliyev zirvəsini fəth etmək üçün xüsusi qrup təşkil ediblər. Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin 4 əməkdaşı da bu qrupun üzvü olub. İki xanımın qatıldığı Azərbaycanın ən yüksək yaşayış məntəqəsi olan Quba rayonunun Xınalı kəndindən başlanan yürüş dəniz səviyyəsindən 3751 metr yüksəklikdə Qızılqaya silsiləsində yerləşən həmin zirvəyə dək davam edib. Nazirlik əməkdaşlarının Heydər zirvəsində təşkil olan yürüşü artıq ənənəyə çevrilib.